Azərbaycan İntellektual Oyunlar Klubu tərəfindən keçirilən nə, harda, nə zaman formatlı yarışlar haqda sizə dəfələrlə xəbər vermişik. Klubun növbəti Dostluq Kuboku adlanan turniri isə digərlərindən tamamilə fərqlənirdi. Bugünkü sistem biraz fərqlidir. Yəni biz komandaları topladıq, daha sonra onları qarışdırdıq. Yəni yeni oyuncuların bir-biri ilə ünsiyyət qurması, kommunikasiya etməsi üçün gözəl bir fürsət olacaq. Bugün 36 sualdan ibarət bir turnir var və qarılbərdə sonda çox gözəl hədiyələr gözləyir. Komandalar arasında bölgü bu dəfə münsiflər və sual müəllifləri tərəfindən püşqatma yolu ilə müəyyən edildi. Və bunun ardınca 3 tur 36 sualdan ibarət yarış start götürdü. 2 sözdən ibarətdir. Bu sözləri cavab kartınıza yazın. Yarışma ərzində hər komandaya sualların cavablandırılması üçün 1 dəqiqə vaxt verilirdi. Digər turnirlərdən fərqli olaraq bu dəfə sualların müəllifləri iştirakçılar, daha dəqiq desək Gryffindor komandasının kapitanı və oyunçu heyəti idi. Gərgin və əyləncəli keçən oyunun sonunda birinci yerin qalibi, müxtəlif hədiyə və kubokların sahibi Elşən Quliyevin komandası oldu.